Hazreti İmam Bakir bir nəfər gəldi görüşə İmam Bakirlə. O gələn şəxs bir xanıma dərs yermiş, Quran dərsi. Bir kişi. Amma o, məsələn, İslam dediyi o sərhədlər ki var, naməhrəm və məhrəm sərhədlərini aşmışdı. Yəni kişi kişilə necə davranar, o cürlə. Gülmək, danışmaq, aləm vurublar bir-birinə. Aydındır. Deyir, Hazreti İmam Baqir aleyhisselam buyurdu ki, sən günaha doçar olmasan ha, elə bilirsən bizim xəbərimiz yoxdur. Günaha doçar olmasan. Maraqlı məqam budur. Deyir, gizlində, fil xəla, xəlavətdə günaha doçar olmasan. Amma bunun bədəli nədir? Bədəli budur ki, ləm yəbəullah bih. Allah nəzərin səndən çəkib. Allah rəhmət nəzərini niyə səndən çəkib? Fikir versin, həyatın bərəkət istiləşib. İmanın dadı gedib. İbadətin şirinliyi itib. Ruhun sıxılır. Niyə? Kökündə o günah və Allah nəzərini səndən çəkib. Diqqət edə bildiniz? Bu o eşidəndə imamdan deyir utandı. Mən oxudum hədisini deyir ki, fəqataytu vəchi. Şəxs başımı saldım aşağı, üzümü tutdum. Xəcalət çəkdi də sağ olsun ki, həyası var imiş bu həddə. Fəqataytu vəchi. Şəxs deyir ki, üzümü tutdum, utandım, örtdüm üzümü. Qita kəlməsi. Həyaən deyir özdə, utandığımdan. Və tubtu, tövbə elədim. Allah bağışda. Tövbə eləyəndən sonra imam buyurdu ona, imam Baqir, vəla təğud, bir də belə günahlar eləmə. Vəla təğud, həddi başıma.